Herkese salam, kanalıma hoş geldiniz. Bugünkü videoda mən kokos içlikli paxlava hazırlayacağım. Bunun için əvvəlcə şişə qaba 4 stəkan un əlavə edib, ortasını yuva formasında açıram. Ardınca 1 ədəd yumurta, 1 ədəd yumurtanın sarısını, 2 dolu yemək qaşığı xama, 150 ml ərinmiş kərə yağı, yarım çay qaşığı quru maya, yarım çay qaşığı şəkər tozu, 1 çimdik duz və 1 stəkan südü yetərincə əlavə edib yoğururam. Üzərini streçlə örtüb içliyini hazırlayıram. İçlik üçün 400 qram kokos və 350 qram şəkər tozundan istifadə edirəm. Şərbəti üçün 1 stəkan yarım şəkər tozu və 2 stəkan su əlavə edib ocaqda qaynadıram. Şərbət hazır olana yaxın, mən 3 dilim limon atıb, 5 dəqiqə limonla qaynadıram. Duağın üzərinə un səpib, xəmiri 2 hissəyə bölürəm. Xəmiri bu formaya salıb, hissələrə böldükdən sonra kündələyirəm. Səkkiz kündə olduğuna görə, kəsdiyim digər xəmirdən 4 kündə əlavə elədim. Paxlavanın alt və üst hissəsi üçün xəmiri nisbətən iri kündələdim. Yenə duağa un əlavə edib, ilk kündədən başlayaraq yayıram. İçərisini əritdiyim kərə yağı ilə yağlayıram. Yaydığım xəmiri şişə qaba yerləşdirib kənarlarını kəsirəm. İçlik əlavə etmədən yenə yağlayıb, yaydığım digər xəmiri də əlavə edirəm. Üçüncü qatdan sonra hər qatı yağlayıb içliyə əlavə edirəm. Bir və 12-ci qata içliyə əlavə etmirəm. Üzərini yumurta sarısı ilə yağlayıram. Hər dəfə kəsmədən öncə bıçağı əritdiyim kərə yağına batırıb bu formada kəsirəm. Thank you.
Üzeri üçün təmizlənmiş fındıqdan istifadə edirəm. Əritdiyim kereyağını əlavə edirəm. Paxlavanı öncədən qızdırılmış sobada 170-180 dərəcədə pişirirəm. Tam soyduqdan sonra şərbəti əlavə edirəm. Şərbəti tam içinə çəkinə qədər gözləyirəm. İzlədiyiniz üçün təşəkkür edirəm. Videonu bəyəndinizsə, like atmağı və kanala abunə olmağı unutmayın.